Ne kadar əməli ləzzətlə edirsən, bir o qədər Allah razı olur, şad olur və mükafatı artıq verir. Hansı əməlin içində ləzzət daha çoxdursa, onun Allahın tərəzisində çəkisi ağır gələcək. Yoxsa bəzi elə bilir ki, yazıqlar ləzzətdən əl çəkib, cəmaat keyfdədir, bu yazıqlar gediblər, dindarlıq edirlər, ibadət edirlər. Mən bir nəfər yazmışdı, keçən illərdə idi. Deyirdi, bu dindarları çox incitməyini, onsuz da yazıqlar çətin vəziyyətdədirlər. Cəmaat keyfdədir, bunlar namaz qıl, oruç tut falan. Buradan da siz tənqid edirsiniz. Ürəyi yanırdı dindarlara bizə ki, yazıqdılar. Bu təsəvvür var, doğrudan da belə bir təsəvvür var ki, onsuz da məhrumdular, biçarədirlər. Siz də bu yandan onlara tənqid eləməyin, təhqir eləməyin, ora-bura aparıb bağlamayın onları. Belə şeylər eləməyin ki, onsuz da bunlar ürəyi yaralıdır, bunlar dindar olub, belə ürəkləri yaralı olublar. Bunların bəxti onu da gətirməyib ki, bunlar dindar olub. Kökündən səhv təsəvvürdür və bu səhv təsəvvür dəyişməyənə qədər, sözlər nə qədər məntiqli olsa da təsir eləməyəcək.